Bugün siyasi fəallar və Salih Rüstəmlinin qohumları artıq 40 gündür ki, günahsız həbs olunduğu iddiası ilə acılı aksiyası keçirən Salih Rüstəmlinin azad olunması tələbi ilə etiraz aksiyası keçiriblər. Polis əməkdaşları tərəfindən saxlanılan və sərbəst buraxılan Azərbaycan Xalq Cəbhəsi Partiyası üzvləri kanalımıza müsahibə verib. Onlar zorakılıqla saxlanıldıqlarını, lakin polis bölməsində heç bir şiddətə məruz qalmadıqlarını bildiriblər. Təfərrüatlar video reportajda. Mən Sultanov Şirvan Bəşiroğlu, Kürdəmir rayonu, Xınısı kəndi, Azərbaycan Xalq Cəbhəsinin fəal üzvlərindən. Yəni, mən bu günlərim Rüstəmin azadlığı üçün aksiyada iştirak eləmək üçün təxminən saat 12:05 radələrində mən aksiya çıxdım. Yəni, bizi polis bizi maşına mindirdi. Düzdür, əvvəlki aksiyalara baxanda zorakılıq olmadan bizi maşına mindirdi, həbs elədi, bizi bölməyə gətirdi, 22-ci bölməyə gətirdi. Bizdən burada izahat alandı, müəyyən bir vaxt ərzində bizi saxladı. Hətta biz axırda cərimə də kəsdi bizə. 211-ci maddənin, bilmirəm hansı maddə göstərdə, 211-ci, 11-ci maddə təxminən. Yəni, bizə qarantin qaydalarını pozmağa qarşı yəni bizə maddə qaldırdı. Mən də öz izahatımda bildirdim ki, biz heç bir qarantin qaydalarını pozmamışıq, riayət eləmişik. Maska olmaqla, yəni heç hər hansı bir sıxlıqda iştirak eləməmişik. Bizi sadəcə bizi həbs olunmamızı, yəni bununla izah edirlər. Biz də öz qeydimizdə göstərmişik, qarantin qaydalarını pozmamışıq. Mirziyeva Səbinə. Deməli, aksiya yerinə biz gəldik. Orada heç nə sakit durmuşduq. Və bizi vəhşicəsinə polis çevik qadınları bizi götürdülər. Tünzalə Əmirova və bir də məni orada vəhşicəsini götürdülər. Və mənim başımdan aşağı bərk basdılar, qollarımı vurdular və saçımdan bərk yoldular. Dedim, saçımdan yolmayın. Ondan artıq bərk yoldular. Onda hiss elədim ki, saçım dibindən qopdu, yəni onu hiss elədim mən. Və sonra bizi avtobus gətirdilər, avtobusa mindirdilər, sonra bizi post patrula mindirdilər. O vəhşicəsinə, post patrul da vəhşicəsinə sürdü. Nə qədər dedik ki, bəs yavaş sürün, bəs belə də halımız pisləşir, yavaş sürün. Bizim sözümüzə qulaq asmadılar. 8-ci bölməyə çatanda artıq mənim artıq post patrulda halım pisləşdi. Halım pisləşdi və məni artıq 8-ci bölmədə skoru çağırdılar. Dərman verdilər və o ilə də biraz özümə gəldim mən. 8-ci bölmədə zorakılıq olmadı, bir də Tünzalə xalımın halı pisləşdi, ona da iynə vurdu, skor gəlmişdi, çünki skor çağırmışlar, bizim halımız pisləşmişdi. Tünzalə xalıma da iynə vurdular, belə. Mehriban Hüseynli, Azərbaycan Xalq Cəbhəsi Partiyasının fəallarından. Bugünkü aksiyaya iştirak gəlmişdim. Hadisə yerinə, yəni ki, o fəvvərələr meydanına yaxınlaşan kimi, saat 3-də təyin olunan vaxtdaydı, saat 12-də yaxınlaşan kimi jurnalistlər müsahibə verirdim. Salih Bey Rüstəmliyə azad olunmasını, ona görə burada olmağını, o tələbinə yaxınlaşmışdım. Elə sözümü deməmiş polislər, xüsusən qadın polislər, hətta nə artıq kobudluqla, zorakılıqla hər bir qollarımı sıxdılar. Həm də məni maşına elə atdılar ki, mən heç macal tapıb əlimi də bir, necə deyərlər, özümü müdafiə eləyə bilmədim ki, başım bax buradan alnım zərbə alıb. Qapını da zorla bağladılar. Bircə imkan eləyə bildim, ayağımı çəkə bildim. Yoxsa ayağım qalıb qapının arasını sındırırlar. Hətta artıq çox kobudluqla, zorakılıqla. Amma bizi bölməyə aparadılar, 8-ci bölmə. O bölmədə nədənsə bilmirəm, nədirsə mən polisə inanmıram. Bir qədər yumşaqlıqla danışdılar. Amma ki, polis maşınına həddindən artıq qadın polislər çox zorakılıqla. Mənim gözüm qabağında mənim o həmkarım, əqli dostumuz Gülnarə Rəhimli də onu da elə atdılar maşına. Çox kobudluqla. Biz eyni maşında gəldik. Yəni, bu yerə göyə sığmır, belə nə olsun əmr alıb, əmr alsa da bu dərəcədə vəhşliyi ilə olmazdı. Yəni, adamın gözü çıxa bilərdi, ani zərbədən adam ölə bilərdi, bax, o zərbə ilə atdılar. Təxminən saat 12-5 dəqiqədə fəvvarələr meydanına yaxınlaşdıq. Orada ilk gördüyüm Tofiq bəy jurnalistlərə müsahibə verirdi. O zaman Tofiq bəyə tutdular və həmin vaxt Kənan Zeynalov bəylə bir yerdə şuar səsləndirdi, Salih bəyi Qarabağ qazisini azad edin, öldürməyin. Dərhal qolumuza girdilər, apardılar post patrul maşınına, mindirdilər post patrul maşınına, gətirdilər Nəsimi rayon 22-ci bölməyə. 22-ci bölmədə təxminən 15 nəfərə yaxın
orada aksiyada saxlanılanlar var idi. Təxminən 2 saat, 1 saat, 1 saatdan biraz artıq bir zamanda izahatlarımızı aldılar. Heç məndən izahat da almadılar. Tofiq bəydən, Kənan bəydən izahat aldılar. Məndən izahat almadılar, amma əməkdaş bildirdi ki, siz pandemiya qaydalarının pozulmasına görə 400 manat cərimə olub buraxılırsınız. Sizin telefonunuzdan mesaj gələcək, bu qədər. Təxminən 1 saatdan biraz artıq saxlanıldıq, indi bölmədən buraxıldıq, azad edildik. Keçən dəfə aksiyada çox həddindən artıq qəddarlıq göstərirdilər, amma bu aksiyada ona nisbətən mədəni oldular. Yəni bölmənin özündə də bizə biraz mədəni münasibət göstərdilər. Ondan tamamilə fərqlənirdi bu dəfəki aksiyada polislərin rəftarı. Biz aksiya başlayan kimi dərhal həbs olunmuşuq, amma həbslərin sayından hesab eləyirəm ki, bəli, aksiya baş tutmuş hesab olunur. Çünki elə tək bizim bölmədə 15-ə qədər həbs olunan, yəni saxlanılan var idi. Bildiyimiz məlumata görə başqa bölmələrdə də təxminən 40-a yaxın saxlanılanlar var. Bəli, hesab eləyirəm ki, bu aksiya baş tutmuş hesab olunur. Aksiyada bizim hədəfimiz cəmiyyətin, hakimiyyətin diqqətinə çatdırmaqdır ki, Salih bəy artıq 40-cı gündür ki, aclıq aksiyası keçirilir həbsxanada. Artıq 2 gündən yuxarıdır ki, o quru aclığa da başlayıb. Bu ölüm deməkdir. Salih bəy hər an itirə bilərik. Artıq hüquqi imkanlar tükəndiyi üçün biz o variantda aksiya keçirmək canlı olaraq insanların meydana tökürüb hakimiyyətə səsimizi yetirmək üçün bu aksiyanı təşkil elədik və hesab eləyirəm ki, aksiya baş tutmuş hesab olunur. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.